Hürmetli kuzatıcılar, Bağat Hafta Soda kanalını abunəçiləri, bugün Xuda xalasa 16. sentyabr 2024-cü sodamız növbətdəki Matiz avtomobili oldu. 2008-ci il işəb çıxanlığa 200 min pirə bir gürgən krasikəsi Breşkində zəngcaylarında bu avtomobilimizini 32 milyon sonra ağamıza sarmaya verdik. Təbrik edirik ağa. Yaxşı günlər, əbr xayırlı dövlətli maşin olsun. Amin, amin. Aytanız yəsin. Razı mısınız? Razı mısınız? Nəxnə var, normal demək ki? Normal. Təfsiyyə təsim abunəçiləri. Ama Bağat Hafta Soda zor. Maladis, təbrik ediniz. Yaxşı günlərə, xayırlı bir dövlətli maşın olsun. Bundan zor maşınlar şurada alıb oturun ağa. Təbrik ediniz. Elə ay maşınınız. Dostlar, güzəşəyimiz ki, satqan maşınımız 2008-ci il işəb çıxanlığa 200 min pirə verir. Avtomobilimiz normal səsləyəndə, ideal səsləyəndə. Egədən satıb verərə 2 set oldu yeganə. Satıldı maşınımız. Sarmaya verdi avtomobilimizi. Bağat Hafta Soda da xalasa. Bağat Hafta Soda yesəniz də zübtaşlar. Hər xil türdəki avtomobillərimiz mövcud. Bemalar gələ verəsizlər. Maşınlarımız görüb gələnlə. Hafta kredi, hafta barter əsasında sodalarınız mövcud. Deyəm, ona görə verəsiniz. Like basıb, abunə olursunuz. Rəhmət. Maşınızdan buraxılacaq satılar.